Ayaz Babayev sinəsinə döydü. Mənim rəqibim yoxdur, mənim rəqibsizəm. Orada sevilirsənsə, burada sevilməyəcəksən. Müğənni altın kelebek qalmaqallarına son qoydu. Azərbaycanın altın kelebeli tək kişi ifadəsi olduğum üçün. Ayazdan ultimatum. Başınız tərəfdir. Videoya keçməzdən əvvəl bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Ayaz Babayev sinəsinə döydü. Mənim rəqibim yoxdur, mənim rəqibsizəm. Orada sevilirsənsə, burada sevilməyəcəksən. Müğənni altın kelebek qalmaqallarına son qoydu. Azərbaycanın altın kelebeli tək kişi ifadəsi olduğum üçün. Ayazdan ultimatum. Başınız tərəfdir. Son zamanların ən çox danışılan sənətçilərindən olan Ayaz Babayev. Sevənlər çoxdur deyənə, sənətdə sevməyənlər azdır. Onlar biraz opozitdirlər, yəni belə deyim, tərs mütənasibdirlər. Orada sevilirsənsə, burada sevilməyəcəksən. Çox normaldır, prinsip yaradırlar və daha çox gözəl işlər görürəm. Əslində rəqabət yaranır, baxırlar, görürlər, baxırıq, görürük. Hamı bir-birinin deyirlər, mənim rəqibim yoxdur, mənim rəqibsizəm falan. Yəni, öz belədim generationımdan danışırım. Əslində hamımız bir-birimizin işini də izləyirik, hamımız bir-birimizlə dostuq, eyni zamanda da rəqibik. Və bu çox normaldır. Gənc ulduz altın kelebek qalmaqalına son qoydu. Ayaz özü bir... 100 kiloluq adamdır, üstündə gərdi bir 1 tonluq altın kelebeği, ona görə yəqin. Bax, nədir də bu altın kelebek? Ayaz, niyə həzm olunmur? Bir il keçib, yeni insanlar alıb, Əfəndi aldı, Nəcib aldı, Kemal Epriyev aldı, yenə də məndən yaxın. Yenə də məndən keçici, mənim yəqin ki, Azərbaycanın altın kelebeli tək kişi ifadəsi olduğum üçün. Heç kimin paxıllığını çəkmirəm deyib, şov biznesin ağ göyərçini donunu geyindi. Yəni Allah hamısından əmin, Grammy istəyənlərə Grammy, Billboard Music Awards istəyənlərə o, bütün nəki kimin arzusunda nə awards varsa hamısını alsınlar. Hitlərindən söz salıb, göz dağı verdi. Əslində belə deyim, il ərzində 5 mahnı çıxartıramsa, biraz yekəxan olmasın sözüm, bunun 3-ü, 2-si ən azından hit olur. Əlimizdə artıq bir 30 dənə mahnım var, təbii ki, olan hamısını bu il çıxartan bəri. Harasa 2026-ya qədər mahnılarım var, yəni Allah ömür versin, sağlıq olsun, əgər hər şey qaydasında olacaqsa, yəni 3 illik mahnı planımı doldurmuşam belə. Deyim. Gözləsinlər, yaxşı xitlərim var. Yəni yeməmişəm, içməmişəm, mahnı almışam. Fontan ekspromt işlər də olur ki, hansı ki, məsəl üçün anidən gəlir ağla. Məsələn, bizim o vaxtı bir dənə mən oturmuşdum, dostumun ad günündə idi. Mənə zəng elədilər ki, biz təcili studiyaya gəlməlisən. Biz dördümüz bir yerdə, o vaxt biz hamımız bir yerdə idi. His, Aslıxan, Naton. Biz dördümüz bir yerdə duet eləməyə deyirəm ki, başımız xarab edir. Mən mahnını bilmirəm, nədir, necə oxuyacaq. Dedilər ki, burada öyrənərsən. Getdim də oradan 2 saatın içində o mahnını öyrəndim. Qalbimdə erir hisler,